Xocalı soyqırımının 29-cu il dönümü ilə əlaqədar Gəncə şəhərində anım tədbiri keçirilib. Anım mərasimində Gəncə şəhər icra hakimiyyətinin başçısı Niyazi Bayramov, Türkiyənin Gəncədəki baş konsulu Üzəköşk Türk, Gürcüstanın Gəncədəki baş konsulu Nikolas Iaşvili, hüquq mühafizə orqanlarının rəhbərləri və digər vəzifəli şəxslər iştirak ediblər. Onlar Xocalı sakinlərinin müvəqqəti məskunlaşdığı Yeni qəsəbə 2-də ucaldılan Xocalı abidəsini ziyarət ediblər. Qeyd edək ki, Xocalı abidəsinin ziyarət xüsusi karantin rejimləri ömr qaydalarına riayət olunmaqla həyata keçirilir. Bununla yanaşı Xocalı qurbanlarının xatirəsinə 613 ağac əkilib. Heydər Əliyev fondunun vitse prezidenti Leyla Əliyevanın təşəbbüsü ilə keçirilən Xocalıya ədalət beynəlxalq kampaniyası çərçivəsində təşkil edilən ağac əkmə aksiyasında rayon rəhbərliyi, idarə, müəssisə və təşkilatların nümayəndələri gənclər iştirak ediblər. Aksiya çərçivəsində yerli iqlim şəraitinə uyğunlaşdırılmış ağac tincləri əkilib. Əkilən tinclərə aqrotexniki qulluq göstərilib və suvarılıb.